Azərbaycan Mərkəzi Bankının İdarə Heyəti UÇOT dərəcəsinin yüksəldilməsi haqqında qərar qəbul edib. UÇOT dərəcəsi 7,25%-dən 7,5%-ə, faiz dəhlizinin aşağı həddi 6%-ə, yuxarı həddi isə 8,25%-dən 9%-ə yüksəldilib. Bu, 2022-ci ildə maliyyə regulyatorunun UÇOT dərəcəsinin artırılması üzrə birinci qərardır. Mərkəzi Bankın sədri Elman Rüstəmov həmçinin ölkədə müşahidə edilən ərzaq bahalaşmasının səbəblərini də açıqlayıb. Rəsmi statistikaya görə 2020-ci ildə illik inflyasiya 12%, orta illik inflyasiya 6,7% təşkil etmişdir. Orta illik baz inflyasiya isə 4,2% olmuşdur. İnflyasiyanın yüksəlməsi bütün məhsul və xidmət alt qrupları üzrə davam etmişdir. İllik ərzaq inflyasiyası 15,8% təşkil etməklə ümumi inflyasiyanın təxminən 1/3-ünü, 60%-ni formalaşdırmışdır. Cərinin yanvar ayında da davam edən ərzaq inflyasiyası dünya ərzaq qiymətlərinin dinamikasından əhəmiyyətli təsirləndir. Azərbaycanda devalvasiyanın gözlənilməsi ilə bağlı sualı cavablandıran Mərkəzi Bankın İdarə Heyətinin sədri Elman Rüstəmov deyib ki, bu haqda xəbərlər son illər yayılmış dövrü şayələrdən biridir. Hökumətin və Mərkəzi Bankın heç bir devalvasiya fikirləri, proqraması, hesablamaları yoxdur. Və bu sadəcə olaraq yenə deyirəm, siklik şayələrdən başqa, artıq siklik xarakteri biz ona deyirik, şayələrdən başqa bir şey deyil, bir şey deyil və dövrdə bir neçə ayın içində səngiyib keçir və biz bunu 2020-ci ildə də 21-ci illərdə müşahidə eləmişik prosesləri. Mərkəzi Bankın İdarə Heyətinin sədri son zamanlar ölkəmizin strateji valyuta ehtiyatlarının da ardıcıl şəkildə artdığını bildirib. Qeyd edək ki, hazırda ölkəmizin strateji valyuta ehtiyatları təqribən 53 milyard dollardır. Elvin Tarverdiyev, Xəzər Xəbər.